Salam hörmətli izləyicilər, kanalımızın abunə kişiləri, bu günləri C Liqada daha bir maraqlı qarşıdurma olacaq. İki favori komanda qarşı qarşıyadır. Apokalipsis Əhmədli komandası Göy Geyimdə və onun rəqibi Əmircan FK komandası Sarı Geyimdədir. İki komanda da əlbəttə ki idealıdır bugün. Üç xala mütləq şəkildə bugün qırğın oyun gedəcək, iki komanda tam boy gəlib və üç xal uğrunda hər şeyi ortaya qoyacaqlar. Biz də yavaş-yavaş keçək, mövqeyimizi tutaq. Kapitanlar, bir dənə zəhmət olmasa yaxınlaşın da hakimə. Kapitanlar, yaxınlaşın hakimə, kapitanlar. Kapitanlar, yaxınlaşın hakimə. Və biz də mövqeyimizi tutduq, umutduq. Belə, hakim Rafət, bildiyiniz kimi bizim Torneo Dostluq Liqasında yeni hakimdir, bəli, yeni hakimdir. Hakim kapitanlarla danış olmaq istəyir, bəli. Qaydaları izah edir, başa sağa ki, yəni hansı tempdə mən onu idarə edirəm, necə idarə edirəm və hara kimi. Paşa, olmaz. Yes. Tuğla geçsin, tuğla. Yes. Fit verildi. Vay, oyunda başladı. Zeytirmeyen skoy bir yer. Paslandı rəqibə. Kamaların heyətinə sizə danış edeyim. Görək kimlər var bu günləri. Deyək start heyətdə Apokalipsis komandasında. Apokalipsis komandası Qapçis Tural. Müdafiədə bu günləri. Elvin solda, sağda Əmrah, bəli. İyi, Hüseyin üzərə və Sübi. Bəli, çücumda da Apokalips komandasında Müşü komandanın, bəli, Müşvik komandanın kapitanı Acizadə Şahin və Hüseynov Zahir. Zərbə Selvinin göçkəvi, zərbə idi. Möhtəşəm, özləri bir zaman qapıdan kənara yan keçir. Keçək, start heyətləmi Apokalipsdə belədir. Keçək biz Əmircan komandasına, sonra geyimdə olan komandaya Qapçis, Şıxı qapıdadır. Müdafiədə Həsən və Hüseyin komandanın kapitanıdır. Və hücumdakı trio Fazil, Rövşən və Kərimli Nazim. Ümumiyyətlə, hər iki komanda böyük şorist var, bəli. Deməli, Apokalips komandası böyük şorist. Elvindir, iyi. Zahir gedir, özü sürət yığır. Gəşiş hərəkətlər pasında verdi. İyi, Şahin. Oy. Vaxtında. Hüseyin gəldi orada. Gərginliyi aradan qaldırdı. Dediyim kimi. Röşən. Çoxdan Röşənini görmürük. Qayb olmuşdur Röşən, bəli. Interpola vermişdi yaxtarışa ki, Röşən haradadır. Interpoldan bizə dedilər ki, qardaşlar, dünyanın iki dənə sualı var, bəli. O sualı hələ ki, dünya birliyi cavab tapa bilmir. Bir Əhməd haradadır, bir də ki, Röşən haradadır. Yoxum da üstündə. Şnurkisim bağlayır və görək. Oyna davam. Müşü, qəşək. Bəstaboy, texnar oyuncu. Müşvik, gedir, zəbə məhəcdi. Qol, bay, yazdı. Bəli, bu Müşüdür. İlk qol ondan gəldi və hesab açıldı. Birisi var, Apokalips komandası hesabı açır Müşvikin qolu ilə. Bravo Müşü, bravo. Bəstaboy hücumçu forvet. Bəli, bəstaboy hücumçu forvet. Müşü. Bəli, bəxt dediyim kimi, iki komanda da böyük şorist var.
2 kanalda böyük şöyüs var. Apokalips komandası bu Qasımov Elvindir. Deməli Əmircan komandasında Şərimli Nazimdir. Bildiyiniz kimi böyük şöyüs komandası dağılandan sonra icazə verildi ki onun nə? Hə, okey. Və icazə verildi ki, hər bir komanda özünə oradan oyuncu transfer eləsin. Uşaqlar qatda qalmasın. İyi. Yazıqdılar. Futbol oynasınlar. Pis yollara düşməsinlər. Müşvik. Arxıya, Əmirrahla. İyi. Sən burada. Madyojlu oynadı. Bilmirəm, mən başa düşə bilmirəm. Mən günü-gündən genəlirəm, yoxsa mənim nərdivanım günü-gündən bazılaşır. Günü-gündən təpəmək üstündə daha da narahat olur mənim üçün. Ya bilmirəm, əyağım burada durmaqdan yekəlir günü-gündən. Əyağımı razmeri böyüyür. Yoxsa nə məsələdir ki, bu platforma günü-gündən mənə dar gəlir. İyi, müşkünün pası. Oy. Az qala. İyi. Oyna. İyi. Oy, Nazim Kərimli. Bildiyiniz kimi Kərimli Nazim turnirin belə deyə vuran ayaqlardan biridir, bombardiridir, forvetidir. Üçüncü ya dördüncü yerə gedir bu forvet. Birliyimə görə. Oy, az qala. Girəcəydi, az qala belə girəcəydi, amma girmədi. Yes. İyi. Qafsiyyəs yerinə bravo. Fazil baxır kimə oynasın burada. Bəli, kimi görəm Xalıbov Cəlal. Əmircan komandası zamendədir. Apokalips komandasında əfsuslar olsun ki, zamendə yoxdur. Daha Rufin idi o da ki, bəzi səbəblərə görə getdi. Getməli oldu. Oy, yıxıldığı yerdən. Düşü. Top çıxdı. Həsən. İyi. Oy, qəşək. Yülə yer suqoy, bir zərbə idi amma. Hər şey yaxşı qutarlı apokalips üçün. Əmrah. Solcuna ha. Qasımov Elvin. Top saxlayamadı burada. Zahir və Al. Əmrah. İyi. Qəşşəb, Batsibə. Topu görmürəm, oyuncuları görmürəm. Qasımov Elvin. Sağ üçün axtadı özü. Pasına verdi. Zahir. Zərbə mövqeyinə çıxır. Pasını verdi. İyi. Yox. Qafsiyyəs yerində. Rəşən. Uzun bir ötürmə ama. Hər şey yaxşı. Qarda və iki böyük şorist. Üzbəyəz gəldi. Həmin momentdə. Şahin. Arxıya Qasımov. Əmrahla. Uzun bir ötürmə burada. Həsənlə top çıxır. Auto olacaq. Şən. Hərkəz oynadı Fazil. Fazil gedəcək burada. Fazil sürət yıxır. Fazil burada iyi. Ay. Hüsü. Komandanın kapitanı. Top ayaq oturmadı və
Zərbə də alamadı. Fikirləmək üçün yaxşı olacaq. Həyatdır. Günlər demək olar ki, düzdür, tam bayboy gəlib komandalar, amma var ki, oyuncular ola gələ bilər də bu günləri, amma onlar bu günləri yoxdur meydansı da. Elə hər iki komandalar onu demək olar, vurğulama olar, amma yəni o daha verir, laftır, daha da maraqlı olar bugünkü oyun. Üşü, oy, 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 texniki, mexniki oyuncudur. Doktor eldi, Röşan burada özü haqq hesabı sürüttü. İyi, Nazim, yox. Nazim baxır, arxaya oynadı, dabansız koy, keçdi. Kərimli, Röşanla, Röşan özü gelir, yox burada. Hər şey qaydalar çərçivəsində idi. Kəmi Nazim, oy, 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 iyi. Oy, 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 xaroşmuşu. Qafsiyyəs yerində. Fazil arxaya. Şıxı, şıxı özündən. Texnik qərəkətlə göstərmək istəyirdi, alınmadı. Oy, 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 vız deyirlər, bərəkətə vız deyirlər. Vız hərəkəti. Vuz hərəkəti nə deməkdir? Vuz hərəkəti. Rəqibi lojnu, lojnu zamaqla və yaxud da ki lojnu hərəkətlə, aldıcı hərəkətlə üstünə gedirsən və yaxud nəsə bir Fazil olmadı. Cəlal meydanı daxil oldu Xalqov. Cəlal. Zahir özü gedə bilər. Sürət yığır. Zahirin zərbəsi orada. Şıxı bravo. Yerində idi şıxı. Oy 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 oy. Şək keçmişdi burada. Hüseyin oy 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 qəşəyə bak Tural oynadı bu günləri Tural deyək ki mən qapılımı toxunulmaz saxlayacağım çünki mən Turalam mən apokalipsisin bir nömrəsiyəm ümumiyyətcə mənim yadıma gəlmir ki Tural hansısa bir oyunu su qoyur yanıb quru hesab saxlayıb görək də Tural da deyir görək indi dalı nə olacaq yanı sözün dalı. İyi. Oy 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 oy. Top getdi, top getdi. Ya top dəyişdi sırası. Bir top da belə. Pirajok topdu belə, pirajok. Zahir. İyi. Üşü. Dönəcək. Dönə bilmir Müşü. Out olacaq. Oy, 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 oy. Çox təhlükəli idi həqiqətən burada. Cəlal. Zahir. Zahir özü gedir burada yox. Arxaya Qasımov. İyi. Güllə kimi gedir. Güzel putop. Qama qapıya, qapıya düşmədi. Fazil. Şəhərdə Kəmi Nazim dönsə, döndü də texnik hərəkətlər və fol olacaq. Və fol, fol olacaq. Təmiz, fol verir.
Üşü. Üşü gedir özü patisibi elədi. Qapçı isə yerində. Üşü yüzdən dərbəni başlayırdı ala görək. Həsən, sağçı naxta özü bugünləri. Möhtəşəmdir belə müdafiəçisi. Boşluğa var, boşluğa gözüm dedi. Nəyəsə olacaq, yox burada olmalı. Rafçıyız şıxı. Möhtəşəm oyalı. Bu momentdə Zaşit abi dediğiniz kimi Əmirzanın müdafiəçisi turnirin ən yaxşı müdafiələrindən biridir. Bəli, Hüseyin Həsən tandemi bu turnirdə öz sözünü deyib. Öcək Fazil. Yox, Fazil, Fazil, ay Fazil. Gördüyünüz kimi qəşəb bir ixvat elədilər. Hüseyin bariba gedir burada. Üşü gedəcək, Üşünün zərbəsi qəşəb. Bu vaxt Həsən, bravo Həsən. Hələ Həsən vaxtında lazım olan yerdə, lazım olan vaxt da olur həmişə. Qapıdan başlayacaqlar, yox, küncdən. Yox, qapıdan, yox, küncdən deyir, hakim. Bir. Zərbə mövqeyə çıxmaq istəyir, Nazim. Ay, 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 ay. Top çıx, oynamaq lazımdır. Şıxı. Şərimli Nazim orada da yerindədir. Biraz yaxından çəkək görək kim bu? Kimdir bu? Kərimli Nazimdir bəlkə. Kərimli Nazimdir elə. İngül var ya belə. Ona dəymişdilər, əzmişdilər, xışlamışdılar belə. Deyir əncirə döndərdilər məni orada əncirə döndərdi Elvin. Güdü var edir əncir, amma o oyun epsud olduğuna görə hakimdə onu saxlamadı. Yəni iki tərəfli mübarizə gedirdi, iki tərəfli mübarizə gedirdi və hakim onu saxlamadı. Qafar topa getmədi, Qafar. Denən ki, qafının dağına düşmə setkanın içindədir. Denən setkanın içindədir. Hə, setkanın içindədir. Gördüyünüz kimi Acizadə Şahin burada. Kamalan kapitan, apokalips kamalan kapitanı. Oy, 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 səhvə bax, səhvə zərbə, oy, oy, oy. Tural, Turalidze, Tural, Turalidze yayalı oynadı burada. Tural, Turalidze. Qasımov Elvin kontrada qalacaq bəli üçün kədləri. Qasımovun zərrəvəsi qapıdan yan keçir. Şıxı. Başladılar Hüseyin. Uzun bir ötürmə Fazil. Oy, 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 bəli. Üçüncüdən ərbə olacaq. Şərin Nazim. Başladı ama müdafiəçisi yaxşı oynadı orada. Nazim. Hüseyin. Hüseyin. Hüseyin özü. Hüseyin özü. Köşe burada. Elatçı. Bravo. Bravo Hüseyin. Oy xaroş. Xaroş. Maroş. Üşü. İyi. Oy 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 oy. Az qala. Az qala. Kərimli Nazim.
Üçü. Arkaya. Zerrebesi. Yok. Evet, 200'den zərbe. Bu sefer mesafe istemedi rəqib. Oy, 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 oy. Beyni tüsün de İbrahim Bey. Beyni tüsün de gördüğünüz kimi. Nədir? Nə lazım de, nə istəyirsiniz? Hey, lateral düzdü mü? Veteran Galaksi oyununda, veteran Galaksi buzdum. Emra. Uzun bir ötürme ışığı yerinde de. Nazim. Her şey kaylar cesibesin neydi? Geye deyik. Tayman bitmeye təxminən 3 dakika vaxt kalır. 3 dakika vaxt kalır. Hüseyin yavaş yavaş gidi, tələsmirdir, olsa da düz de hesabla geridi, yamayın bir topdur, narahat olmayın, ikinci time başlasa vuracaq, biraz dincimizi alaq, nəfəsimizi dərək. Müşü. Şıxı. Hüseyinlə, Hüseyin baxar. Şəbər, bas burada, Cəlal. Oy, xoroş. Turalidze, Turalidze el oynadı burada, Turalidze el oynadı. Hüseyin, Salcınakla, Halıqov, Röşen, daha Cəlal arxaya oynadı, Şıxı. Ve Şıx apçı, Şıxı. Oynamakla top çıxmıyor, oynamak lazım, Emrah geçmedi. Röşen. Arkaya. Nazim. Top geçmedi burada. Dafiyatçilerden burada Nazim birinci. Nazim. Zərbə mövqeyini çıkmak istiyor. Zərbəsi. Bəli, hile gəl, skoy ver. Zərbə edə, 200-dən zərbə olacaq. İyi, ay, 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 ay. Röşən nəyi dəyərləndirə bilmədi. 200 zərbəni yaxşı pas vermişdi. Möhtəşəm pas idi, tamam. Amaşı oldu. Hoppa, Şahin, Hacadə, ucdadır qapıya. Şahin. Şahin bugünleri xoş deyir. Diğer uçlamağı xoş deyirəm. Buradan birinin uçluyu vuracaq axırda. Müşü. Ne oldu sana Müşü? Ay Müşü ne oldu? Dertten fikirden deyir. Dertten fikirden deyir. Bu futbolun dertinden fikirinden deyir. Gece yata bilmirəm deyir. Yoxsuzluq məni öldürür. Formadan düşmüşəm deyir ona göre de. İyi. Üçü gedir. Gedir pasa bak pasa deyir. Oynamak lazımdır. İyi. Oy oy oy. Kimdir bu şıxı? Kimdir bu qapçı şıxı? Kimin qapçıdır bu Emircanın qapçıdır elbette ki. Möhtəşəm komandanın möhtəşəm qapçı istəyir. Şıxı. Oy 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 be. İyi. Gol, пожалуйста, verdi. Gola bak, gola. Müşüden daha bir gol geldi. Hesab 2-0. Hesab 2-0. Müşü dubl elədi. Müşü dubl elədi. Hesab 2-0 olur. Apokalipsinin xeyrinədir. Apokalipsinin xeyrinədir. 2-0. Apokalipsinin xeyrinə. Hüseyin. Oy, oy, çox, çox güclü pas idi. Sürətli pas idi, mən deyərdim.
Işı. Oy xoroş, qəşəng düşünmüşdüm ha. Olmadı ki, ki olmadı ki, ki. Zahirlə barba gedir burada. Elvin. Elvin zərbə mövqeyə çıxdı. Qurba eldi və top tacqala. Paramparça olacaqdı. Yaxşı bəxtimizdən top durmadı. Elvin nəylə bağışda Hüseyin bəy. Ayəm sur. İyi. Cəlal. Nazim. Nazim qəşərəkətlər burada. Okka veriyor top. Şahin arkaya. Emrah. Şahin de gedir. Öz ara gedirsin. Şahin. Şahin deyir bura. Yaxşı stadionu deyir burada. Biraz qaçırsan ara. Biraz qaçırsan bu tərəfə. Bir də görsən. Uji evdəsən. Uji evdəsən. Bəli, o qədər bir meydança balacaqdır ki. Qaçanda birdən yaddan çıxır. Meydança. Bəli, bir də ayrı sanki uji evdəsən. İyi. Şen azim. Vura bilər. İyi. Ay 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 Emrah yaxşı oynadı burada bravo Emrah. Bravo Emrah yaxşı oynadı burada ayva. Oy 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 avta gol belə avta gol. Buna avta gol deyirlər və müşfiqlə gəlib avta gol. Olan şeydir müşfiq ikisini o qapıya, ikisini də bu qapıya vurdu müşfiq və birini də bu qapıya bağışlayın. Biz düşəyək. Və kama uşaqlardan biraz söhbət eləyək görək. Nə deyirlər, nə demirlər. Bəli, birinci time fiti verilib. Bəli, nə düşünürsünüz, nə fikirləşirsiniz, bəli, nə fikirləşirsiniz? Xetrik elədin, nə istəyirsən ta? Xetrik elədin də. Xetrik elədin, bəli. İkisini ora, birinə bura, iki xetrik oldu. Əmrah, siz nə düşünürsünüz ümumiyyətcə? Oyunun qalibi sizsiniz, yoxsa biz? Ha? Siz də, siz də bugün kim qalib gələcək? Kim? Kim qalib gələcək? Ha? Hələ ki də, hələ ki udursunuz. Hə, dostluq, xoşum gəldi. Bax, qəşəng cavab verdi, xoşum gəldi. Və görə Əmircan komandasının heyətində nə fikirləşir, bəli, baş məşqçi sözlərini deyir, oyunçulara izah edir, fikrini bildirir. Müdafiəyə çıxıb hücuma gedməsin. Bəli, gördüyünüz üçün, gördüyünüz üçün. Söhbətlər gedir, söhbətlər gedir. Bəli, oyunun qəhrəmanı ola bilər bu şəxs, şıxı, qavanın qapısısı. Möhtəşəm o yenəri. Hoş şimdi like verin, abunə olun, paylaşın. Bir dəqiqə fasilədən sonra yenə birlikdəyik. Bəli, hörmətli izləyicilər, qanalımızın abunə kişiləri. İkinci hissəyə başlayırıq, ikinci hissəyə başlayırıq. Birinci hissədən sonra, birinci hissədən sonra hesab. Hesab 2-1 deyə apokalipsinin xeyri nədir? Apokalipsinin xeyri nədir? Bir top öndədir komanda, 2-3 qolunda müəllifi müşfiqdir. Bəli, ikisin. Əmircanın qapısına və birini də öz qapısına vurur müşfiq. Vurub deyəndə ki, rikoşetlə girdi. Rikoşet də deyildi, yəni demək olar ki, topun tamamilə məsafəsinin trayektoriyasını dəyişdi. Şəkil, Röşən, burada Nazim. Fazil, Fazil. Geri dəqiq. Geri dəqiq, bir zərbə idi. Tural. Əmrah, yax. İyi. Oy, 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 oy. Bu araba gedir burada, iyi. Nəsə olacaq mı, olacaq mı, iyi. Oynamaq lazımdır. Dı, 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 dı. Bəli, hər şey qaydalar çərçivəsində idi. Bahir. Zahir özü gedir, zörbəsində vurdu ama oyun sonra rəqibə dəydi, pasla verdi Müşviq. Ay, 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 Müşviq. Və Müşviq deyir ki, 3 top vurmuş ama gerek 3-də bir qapıya vuram, yoxsa deyir, belə sayılım ve düzgün deyildir, öz qapıma da vurmuşam. İkisində obisi qapıya düzgün deyil. Vay, səni Nazim, Nazim.
Kamil Nazim deyir ki, mən hələ komandaya oturuşmamışam, ona görə də hələ tam hələ formaya düşə bilmirəm. Tam hələ hiss eləmirəm deyir, hiss eləmirəm oyun taktikasını, tempin, ritmin tuta bilmirəm. Şıxı, Yusuf, boş qapı da demək olar, qapısı yerində və iki şıxı, canavar şıxı. Yavaş yavaş gelir pasında verdi Nazim, bir daha Nazim ama top Emrah gerginliği aradan kaldırdı, riske gitmedi. Fazil Hasan, Nazim'le kesebilmir Emrah. İyi Röşen böyle keşke burada blokladı vəziyyətin. Göylərə getdi top. Dural reski başladı. İyi, müşü gedir. Müşü. İyi, Şahin. Oy. Möhtəşəm burada. Kombinasiyon. Düz qoş elədilər. Gol. Ay, bəri. Avtagol. Kim idi avtagolu vuran? Həsən idi mi? Bəli, Həsən. Bəli, Həsən idi qol vuran öz qapısına. Həsəndən qol girdi. Hesab 3-1 olur. 3-1 olur hesab. Axta qoldan sonra 3-1 olur hesab. Olan şeydir, deyir. Şeydir, olan şeydir. Mən də çox öz qapıma vurmuşam. Ona gidə fikir eləməyin. Boş şeydir, anlamsız cələcək. Həsəndən ki, obisi qapıya qol. Ala bu da qol. Kim vurdu? Həsən. Bəli, birini o qapıya vurdu, birini öz qapısına vurdu. Bəli, hesabdakı fərqi dəyişmədi, dedi ki, qoy, o yeni fərq qalsın. Birini öz qapıma vurdum, o qapıyı da birini qoymuyor, qoy düzəlsin vəziyyət. Vəziyyət də düzəldi, gördüyünüz kimi. Bəli, hansı oyunda belə bir şahidsə baş vermişdi, yadmadı. Deyəsən, Palmeiras Phoenix oyununda belə bir şey baş vermişdi. Orxan, Palmeirasın oyuncusu. Səhv eləmirəmsə, bir dənə qol. Bir dənə qol. Öz qapısına birinci vurdu, sonra da bir dənə də qol rəqibin qapısına zopuldatdı. Eyni hadisə də indi baş verdi. Həsən öz qapısına vurdu və sonra da getdi. Rəqibə də birini zoğaladı. Hesab 3-2. Əmrahın qosudur, zərbəsi də bilinmədi burada. Şəhən azından hərəkətlər. Matibiya. Oy. Öz qapısına burada. Cübbu olacaqdı. Oy. Qəşək. Müşü gedir. Sürət yığır. Özü gedəcək. Qəşək gedir. İyi. Oy. Boş qapı qal. Fəcəlsta. Qəşək kombinasiyonu. Mükəmməl bir qora gəldi. Hüseyin o zahirdən. Əla bir pas idi, əla bir pas Müşviqdən gəldi, bəli, Müşviq bugün həm qol vurur, həm də ki, asist eləyir. Hakim deyir ki, fitlə başlamaq lazımdır mərkəzdən, öz başına burada hoqqa verməyin, xarş edəm. Məndən qabaq ki, hakimlər kim nə edibsə özləri bilər, mən futbolu qaydalarına aparıram, özümdən qayda fikirləşmirəm burada. Elvin arxıya. Hesab 4-2 olur. 4-2 olur hesab. Həsən yaxşı oynadı burada Müşü. Əla bir pasdır Röşən. Yo, Nazim idi. Bəli, Əmraha sarı kart. Kim vuracaq? Nazim Kərimli. Zərbəsi qol. Bacı azda. Kərimli Nazim.
Bravo, möhtəşəm bir qol idi. Əla bir zərbə, əla bir qol. Bravo, bravo Nazim. Hesabla ki, fərq azalar. 4-3 olur hesab. Həqiqətən də qəşəb bir qol idi. Alqışlara layiq idi, alqışlara layiq idi. Emircan komandası həmişə kimi əzimkarlığını göstərir və gücün əzimkarlığını göstərir. Və axıra kimi də oynayacaq bu komanda, təslim olan deyil. Xal 3 xalda boş-boşuna rəqibə verən deyil komanda, ona görə də diqqətli olmaq lazımdır. Hələ hər şey bitməyib, hələ taymın hələ 32-ci dəyə gediriz. 32-ci dəyə gedir təxminən oyunda, hələ ki hesab 4-3-dür, bir top fərqi var, bir top mini futbolda. Deyərdim ki, hələ böyük hesab deyil. Hələ böyük fərq deyil, ona görə də axıra kimi oynamaq lazımdır. Turalidze, Turalidze qapıda da Apokalips komandasında. Və Müşfiq narazıdır deyir. Mən narazıyam deyir. Həsən, iyi, top dirildi. Ay, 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 ay. O, yo, yo, çox təhlükəli idi burada. Çox riskli idi, çox riskli idi, mən deyərdim. İyi, barba gedir burada. Oy, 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 Nazimin zərbəsi göylərəm. Elvin, arxıya. Qəşək bir pas. Şahin gedir özü. Sağ cınaq gedəcək, sürət yığır sağ cınaqda kimə? Yox, Müşfiq burada. Topa çatmadı. Nazim. Nazim. Zərbə gözləyirdim mən burada. Özü deyəcək, özü deyəcək, mən itdi, özü deyəcək. Bir dəqiqə də, bir dəqiqə saxlayın, bir dəqiqə sakin. Yox, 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 düzdür də hakim mübahisəyində oyun axı başlaya bilməz axı. Çox səhvim bax eləsinə qoyacaq. Bildiyim başa düşdüyüm də indi. Özü izah eləyəcək. Öz hamısı izah eləyəcək. Ha? Yox da o izah eləyəcək hamısı. Möhtəşəm bir zərbə, möhtəşəm bir qol. İkinci qolunu vurur cərimə zərbəsindən. Bravo, hesabla bərabərləşir. Kərimli Nazim adını ikinci dəfədir tabloya yazdırır. Bravo Nazim. Hesabı 4-4 olur. Hesabı 4-4 olur. Görək, dramatikləşir. Oyun getdikcə dramatikləşir. Bəli, temp oyunda temp artıb, temp artacaq. Temperatur artır, bəli, qırğın gedəcək birazdan bu oyunda. Hesab avantajı, Fazil qol. Bəli, Fazil avantaj ələ keçdi və Fazil qol vurdu. Və
Bəli, 5-4, 5-4. 5-4. Oyunun bu gedişatı bir dəqiqə ərzində oyunda hər şey dəyişdi. Hər şey dəyişdi. 2 top damına vuraraq bəli. Nazimin möhtəşəm qolları və Fazil, 5-ci qol vuraraq hesabı da komandasına keçirdir. Bravo Fazil. Bəli, avantaj, avantaj tamamilə keçib, tamamilə. Əmircan tərəfə. Yaxın ki, bu araların mütləq şəkildə taymağı götürəcək. Bax, Kapokayac komandası biraz tempi öldürmək üçün. Çünki, oy, oy, oy. Səhəb ağa Fazil. Şahin. Şəhəb, elə türməmiş ki. İyi. Oy, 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 az qala, az qala. Barba gedir burada. Tələsdi, tələsdi burada Şahin. 5-4 oldu hesab, 4-2 öndəydi. Əhməd uşaqları, Əmircan komandası 3 top vuraraq hesabı daki üstünlüyü özünə gətirdi. Həsən topu saxlayan Əmirov 2-3-dən. Özləri balacaq, 2-3-dən balacaq. 3-ü. Nazim, Nazim sürət yığı gedir, Əmirov rahat keçdi. İyi, yox. Elvin uzun ötürmə, şıxı yerində. Şıxı yerində də bu günləri yaxşı oynayır. Aladıcı fənlərdən çox istifadə edir, xoşum gəldi belə. Elə şey var, Və sarı kart, hakim. Sarı kart Fazilə göstərir. Sarı kart Fazilə. Yo, Rafet, top onlarda olanda. Eyb yok, Şahin. Elvin. Mərkəzə, top trildi, Röşən. Nazim, gedə bilmədi özü. Nazim, sürət yığı keçir, iyi. Bəli, atdı özündə yerə, bəli, bu sarı kart olacaq. Sarı kartdı bu. Sarı kart, bəli. Sarı kart, və daha da qırmızı kart. Və sarı kart. Kurala sarı kart verildi. Bana baxaq. Eyyub, Eyyub. Vaxta stop, Bana baxırıq. Sən də vaxta stop elə. Bəli, deməli, vara baxıldı. Oyna davam, hər şey bəli, dəqiqliklə ölçülü bitirmişdi və sarı kartda, qırmızı kartda düzgün verəmişdi epizodda. Əmra, inspektor, meydandan kənarlaşdır da, qırmızı kart alan oyunçu çıxart. Və 2 sarı kart aldı Əmrah bu oyunda. Və 2 dənə sarı kart aldı. Ümumiyyətcə Əmrah sarı kart aldı oyunçu deyil, amma bu oyunda yaman çox sərt oynadı və 2 dənə sarı kartlıq etdi. Hakim tamamilə dəqiqliklə kartını verdi, bəli. Kim vuracaq burada? Nazim var, vura bilər. Zərbəsi. Oy. Az qala Fazildən. Top qapıya girəcəkdi. Bəli, azlıqda qalırlar. Taymın sonuna kimi Abakayevs komandası azlıqda oynayacaq.
Yaxşı, burada topu aldılar. 6 olacaq. Şahin. Və indi bu səfərə yəni kontrataka oynayarlar, ancaq Apokalips komandası. Öşən. Fazil ilə mərkəzə Nazim. İyi, yox. Nazim. Nazim baxır arxaya, oynaya bilərdi, yox. Öşən. İyi. Bəli, top çıxdı. Kuralidze. Sol cinahla Elvin. Elvin Cedrozu iyi. Basına verdi. Kime? Küçdən zərbə olacaq. Qasımov verir, başlayır. Kuralidze belə qaranlıq oldu. Belə birdən-birə riski. Gəsən mənim kameramın ışığı azaldı. Yoxsa həqiqətən qaranlıq oldu desəm buralar. Həsən, Evaşın Hüseyin. Top çıxdı və top çıxdı. Nazim topa çıxa bilmir. Şahin. Bəli, Apokalips komandası bugün kağı foğlayıb. Baxıram ki, bu 4-cü foğudur. Hələ Əmircan komandası foğlayıb. Nazim gedəcək özü. Yox, gedə bilmir, Elvini keçə bilmədi. 5-4 hesab hələ Əmircan komandası qeynədir. Pajasda Nazimlə daha bir gol. Xetrik edir Nazim. Üçüncü golunu vurdu bu oyunda. Möhtəşəm oynayır. Bu forvet. Bəli, bombardirlər siyasında var adı. Güppa güpp gəlir. Qollar güppa güpp gəlir. Bəli, Əmircan komandasının üstünlüyü. İki topa satır. İki topa. Şahin. Qasımov Elvin. Şahinlə, bəli, çətindir, çətindir indi hal-hazırda. Çətindir əlbəttə kişim. Apokalips komandasına, çünki belə vəziyyətdə, belə vəziyyətdə əlbəttə kişim oynamaq tək azlıq da bir oyuncu. Taymın sonuna qədər. Bəli, qırmızı kart verildi. Bir qırmızı kart verildi. Tam başa düşmədim. Bir başa qırmızı oldu yoxsa 2 iyi gol bəli. Zahir. Hesabla 2 fərqi azaltdı. Tam biraz qarşılıqlı nəyisə belə qarışıq oldu orada vəziyyət. Demək belə başa düşdüm ki qırmızı kart. Nazim, bayraq çıx ay Nazim.
Qırmızı kart veriblər. Mən düşə bilmirəm də. İnspektor orada, hakim orada. Çıxardılar. Bəli, çox çox gözəl idarə edir oyunu. Bəli, oyunun kontrolu tam hakimin əlindədir. Belə hakimlərə həqiqətən də mən heyranam. Qəşəng oyunu idarə edir. Çox gözəl idarə edir oyunu həqiqətən. Oyunun ipin əlində saxlayır kontrolun. Müşfiq. Bəzi hakimlərimizdən fərqli olaraq. Müşfiq. Müşfiq gedir özü. Oo, bəli. Bu da. Bəli, nəsə mübahisə gedir. Mübahisə gedir, bəli, mübahisə gedir. Kamu, bəli, kamalar ikisində say, oyun sayı azdır. 5-in 5-ə oyun gedir. Hərəsində bir nəfər hakim meydanına qovur. Möhtəşəm bir qol. Həqiqətən cərimə zərbəsindən birbaşa qapıya bir zərbə və möhtəşəm bir qol. Bravo, bravo, bravo. Möhtəşəm bir qol. Güclü bir zərbə və möhtəşəm bir qol. Hesab bərabərləşdi. Hesab bərabərləşdi. Hesab bərabərləşdi. Və timeout götürür aslında bir tərəf və timeoutu Əmircan komandasını götürdü. Bəli, çox dramatik oyun gedir. Hesab 6-6 oldu. Elə hesab 6-6 oldu. Turalidze burada səhvə yol verəcəkdi və səhv bir pas. Bəli, elə bir ki, futbol oynayırıq. Bəli, 5-in 5-ə oyun gedir. Futbol elə bir ki, oynayırıq. İyi. Öşən. Öşən. Üşü. Üşü gedir özü. Özü sürət yığır. Sağ cəsa da yox. Qabağan Xalıqov. Cəlal yaxşı aldı. Zahir, iyi. Oy, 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 şey burada. Qafçıyız, şöxəyə əl oynuyor həqiqətən. Düzdür, bugün 6 qol bıraxıb ama qafçı bıraxar da, vurar da, baxışın, bıraxar da, tutar da. Düzdür, arada vurur da, elə qafçılar var ki, arada yine qol da vurur. Zahir, sürət yığır. Yox, zərbəsi biraz gedək oldu. Və dramatik oyun, dramatik oyun. İyi. Həsən. Topu saxladı. Yox, arxaya oynayır. Zahir. Heç nə yoxdur. Oyundur, bəli, oyundur. Sakin, saxla, saxla, saxla. Saxla, saxla. Süyün. İyi. Yax səni. Olmadı, iki olmadı. Şahin. Bəli, xoş duyuram belə dramatik oyunları. Çox yüksək temperament olur oyunda. Bəli, yüksək temperament. Röşən. Bu nə pasıydı. Az qola, öz qopusuna girəcək. Top. Zahir. Topu saxlaya bilmədi. Çıxı tələsi. Tələsdirib çıxan lazımdır. Əmirzana mütləq şəkildə çıxan lazımdır. Düzdür, eyni sözlə mən Apokalips komandı deyə bilərəm. Öşən, iyi. Yox. Elvin.
Uzun ötürmeyle bu günleri ancaq axtarırlar. Uzun ötürmeyle ancaq axtarırlar. İyi. Oy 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 oy. Fazil. Oy oy oy. Qəşəng bir zərbə idi. Fazil üçüncüdən zərbəni başladı. Müşfik gedir, sürət yığır özü. İyi. Oy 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 oy. Bəli, iki komanda tələsir, iki komanda tələsir. Qırğın oyunu şahidiyik. Qırğın oyunu şahidiyik bu günləri. Qırğın oyunun şahidiyik. Turaliz yerində. Turaliz Müşviklə. Müşvik sol cinahda sağa dəyişir. Elvin Qasımov. Basını verdi. Zahir Şahinlə. İyi qəşə bir ötürmə. Oy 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 oy. Dramatik qırğın oyun həqiqətən. Xoşum gəlir oyunlardan. 50 dəqiqə bir oyunlar. Şərh eləməyə də bir başqa bir ləzzətdir. Gelir burada Müşvik. Müşvik özü. Axır texnitiski, mexnitiski hərəkətlər. Hər şey qaydalar çərçivəsində idi. Kim deyir fitlə vuracaq. Zahir buradan vura bilər, bez problem. Amma canlı sədə top deyir. Elvin şu autu başlayacaq. Oy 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 oy, az qala, az qala. Və çöldəki stullar az qala dağılmışdı. Üçü. Həsən. Qəşəbir ötürmə Xalil Qalcalal. İyi. Vay vay vay. Qala var qala. Kim elə bu Xalil Qalcalal. Bəli qala bilsin ki qələbə topu vurdu. Ola bilsin ki bu oyunda son qol oldu və qələbə topu vurdu Dəmircanın. Bəli çox möhtəşəm bir kontratak idi. Və möhtəşəm bir qol idi. Bəli son dəqiqə. Son dəqiqə oyunda dramatik oyun. Dəhşət. Dəhşət. İyi, Müşü. Oy, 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 çox təhlükəli idi. Turalizdi, rəsir, turalizdi, rəsir, bəli, turalizdi. Şahin. Sacınaha, Elvin. Kimdən ayasın, kimdən ayasın, baxır, Şahin. Şahin keçdi. Oy, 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 küncdən zərbə olacaq. Küncdən zərbə olacaq. Daha bir out, daha bir out. Elvin zərbəsi düşü. Oy oy oy, qola bax qola, bəli. Möhtəşəm bir qol. Həqiqətən möhtəşəm daha bir qol gəldi Müşfiqdən. Daha bir qol gəldi Müşfiqdən. Müşfiq bu günləri demək olar ki oyunun qəhrəmanıdır. Bu gün oyunun qəhrəmanıdır. Möhtəşəm, möhtəşəm dramatik oyun. 7-7. 7-7 de hesab, 7-7 de hesab və bu nəticəyə də oyun da bitir bəli. İki komanda da eyni qol vuraraq bərabərlik əldə edir bu oyunda. Hərəsi bir xal qazanır. İkisini də təbrik edirəm bu nəticə ilə. Əl oynadılar. Like verin, abunə olun, paylaşın. Möhtəşəm oyunun şahidi olduq bu günlər biz. Sağ olun, sağlıqla qalın və gələn görüşlərə dək. Uğurlar hamınıza. Birine de kırmızı.